Salam dəyərli sintesevizlərcilərə, hər birinizi salamlayıram. Sizimlə məsiyaçı bloqer Orxan Ağayevdir. İlham Əliyev, ay mən deyən, ay bir qeyrət. Azərbaycan xalqının bu günləri çörük tapa bilmədiyi vaxtda. Azərbaycan xalqı bu günləri canı ilə əlləşdiyi vaxtda. Bu günləri Azərbaycan xalqının körpələrinin belə haqqlarına gəldiyiniz bir vaxtda. Sərin qızın xeyir ola, cədid o bir yeriniki o qabaq hissədə indi demirəm də harda. Yəni gedib onları yekəltmək istəyir. Porno ulduza baxıb o haqqsablardan qoyuldurmaq istəyir özünə. Utanmırsınızmı? Bu xalqın milyardlarını yidiniz, taladınız. Hələ xalqa durub hələ acıq da verirsiniz. Allah belinizi qırılsın. Nə qədər zalımsınız siz. Nə qədər həyassız sifətlərdansınız siz ə büyunləri sənin qızın o aparıb o bir yerinə o qoydurduğu şeylər küçə var ha. Gəlib kasıblara verib də mən pulları. Gedib qazilərə verəndə həmən pulları. Büyunlər qazilərimiz bərbad günündədir. Nəyə görə? Büyunlər şəhidlərimiz zibilliklərdə basdırılır. Nəyə görə? Ə siz nə qədər çürük insanlarsınız. Nə qədər mənəviyyatsız insanlarsınız siz bütünləri bu xalqın arxasında dayanmadınız. Siz nəyə lazımsınız? Siz nə qədər xainsiniz? Sənin Leyla Əliyevan gedir özünə 6 razmerlik, 7 razmerlik haqqsan boyududur. Bu nə deməyidi? Bu ölkəni harə aparırsınız? A, bu ölkəni niyə əxlaqsızlığa çevirirsiniz? Nədir? Azərbaycanı nəyə me fikriniz var sizin? Ay sənin baş va daş düşsün İlham Əliyev. Bu qədər haqsızlıq mı olar? Mənim kasıb balalarım bu günləri çörək tapmır yeməyə. Aç qazilərimin evində xaladjenikin açırsan, yemək yoxdur yeməyə. Şəhid ailələri həmsin, amma sənin qızın, qızmış qızın porno ulduzlara baxıb gedir o məmədanlardan qoydurmaq özünə. Niyə? Sual edirəm. Hə? Ay, hə? bəstirində anası dodağını şişirdir, qızı döşünü başını şişirdir. O bir səhər arasında şişirdir. Hə, şeş xaharə gedirsiz siz. Ay başınıza dönün. Ay Azərbaycan xalqı, niyə bunlara susursunuz? Niyə danışmırsınız? Niyə haqqınızı tələb eləmirsiniz? Niyə heç sizi yıxıllar, sübylər, pol şəhid anasını vurur? eylən danışır, kobudluq eləyir. Nə qədər bahaqsızlığa dözməy fikriniz var sizin? Hə? Deyin, biz də biləyik də. Deyin də bu aparıb Mehribanın qızı özünə Məmmədən alır. 7-6 razmer taxdırır, nəcis razmer taxdırır. Bu həqaretdir, bu söyüşdür. Ana ona verilən pullara paqçasıqları verdi də. Niyə vermirsiniz? Hə? Niyə vermirsiniz? bıçasıbuların haqqını niyə yeyirsən? Ay İlham Əliyev, gedib elə Füzulidə aeroport tikdirməyi istəyirsən. Ora milyardlar tökmək istəyirsən. O milyardları tök xalq yaşasın da. Ay oğraş, ay bir namus, ay gözünlə görə. Nə qədər olacaq ha bu? Nə qədər bu xalqa başından basacaqsan? Ay bir qeyrət. Bir adamda bir dancə zərrəyə qədər də olsa qeyrət olardı. Zərrəyə qədər də olsun vicdan olardı. Əbəsdir indi bu xalq əzdiniz, toptaladınız, başını vurduğunuz daşa, divara xalq susma, haqqını tələb elə. Tələb elə haqqını. Gedib İlhamın qızı özünə nəmədən alacaq bu boyda. Ora taxtıracaq. Siz də baxacaqsınız ki, aha, xolodeniqdə heç nə yoxdur. Çünki sən susursan. Sən ayağa qalxmırsansə, sənin haqqılıqı da bax eləncə əzlaflar yiyəcək. Ona görə də ayağa qalxmaq zamanıdır. Bəyənin və paylaşın, Sentrble Kanalına abunə olun.